İran hökumətinin hicab qadağası ölkə qadınlarına məhdudiyyətlər qoymağa və onları təzyiq altında saxlamağa davam edir. Beynəlxalq turnirdə çıxışı zamanı baş örtüyünü taxmaqdan imtina edən və buna görə ölkəsində azadlıqdan məhrum edilməsi gözlənilən 26 yaşlı Sara Xadimə isə çıxış yolu tapıb. O, İspanya vətəndaşlığını qəbul edib. Hicab mənim ölkəmdə məcburiyyətdir. Hakimiyyətin diktə etdiyi qanunlar sənin öz istəklərinlə uyğunlaşmırsa, olmadığın biri kimi görünməyə məcbur qalırsan və başqa çarən də yoxdur. Turnirlərdə başı bağlı oynamaq istəmədiyim vaxtlar çox olub. Hakimiyyətə qarşı keçirilən etirazlar zamanı isə Almatıdakı turnirdə hicabla qatılmaqdansa heç qatılmamalı olduğumu düşündüm. Ona görə də ora hicabsız getmək qərarına gəldim. Sara Saadet Xadem Alşari. Sara Xadem adıyla daha çox tanınan İranlı şahmatçı dekabr ayında Almatıda keçirilən şahmat turnirinə hicabsız qatılır. Ardınca isə ölkəsində həbs edilmə ehtimalının olduğunu qohumlarından öyrənir. It's not only the hijab. İranda problem təkcə hicab deyil, ölkədə qadınlara qarşı çox haqsızlıq edilir. Məsələn, qadınlar və kişilər üçün fərqli hüquqlar var. Buna görə də gender bərabərliyi onlara çox yad bir anlayışdır. Məndən etdiyim hərəkətə görə peşman olduğumu dilə gətirdiyim bir neçə video çəkib göndərməyimi tələb etdilər. Əks halda ölkəyə qayıda bilməyəcəyimlə hədələdilər. Bilirik ki, bu itaət etməyən çox adamın başına gəlib. Ölkəsinə geri dönmək kimi bir seçimin olmadığını anlayandan sonra isə İspaniyaya köçmə qərarı alır. Bəli, biz şahmatçılar həmişə növbəti addımımızı bilməliyik. Lakin Almatıda baş verənləri öncədən proqnozlaşdıra bilmədim. Gözlədiyim kimi olmadı. İran hakimiyyəti 1000 il əvvəldə, keçmişdə yaşayır. Hazırda yaşamalı olduğumuz həyat bu deyil. Ölkədə demokratiya yoxdur. Yanlış idarəçilik və korrupsiya var. Ötən gün onun işinin xüsusi halları nəzərə alınaraq İspaniya hökuməti tərəfindən 26 yaşlı şahmatçıya vətəndaşlıq verilib. O həmçinin ölkənin baş naziri Pedro Sanchez ilə Madriddə görüşüb. Onunla şahmat oynayıb. Şahmatçı ölkəsinin din rəhbərliyinə qarşı etiraz hərəkatını dəstəklədiyi üçün etdiyi jestdən peşman deyil.